Ermənistan baş naziri Nikol Paşinyan və komandası indi Azərbaycanla dostluq və əməkdaşlıq sazişinin hazırlanması ilə məşğuldur. Telegraf.com xəbər verir ki, bunu Ermənistanın Vatikandakı keçmiş səfəri Mikayel Minasyan deyib. O, Paşinyan tərəfindən hazırlanan sənədin sülh sazişi olacağını bildirib. Minasyan hesab edir ki, bu sazişlə Ermənistan Azərbaycana təslim olması beynəlxalq hüquq mexanizmləri ilə rəsmiləşəcək. Bu onun missiyasının son akkordudur, -səbiq diplomat vurğulayıb. Minasyan hesab edir ki, bu müqavilənin hazırlanmasının müvəqqəti qərar olduğunu düşünənlər yanılırlar. O, Ermənistan ordusunun müharibədə tamamilə zəiflədiyini, Paşinyana qarşı müqavimət göstərmək gücündə olmadığını bildirib. Eyni zamanda qeyd edib ki, baş nazirin Azərbaycanla bu sazişi imzalaması üçün müminbət zəmin var. Üstəlik bu məsələdə o bütün xarici oyunçuların dəstəyindən istifadə edir. Türkiyə, Rusiya, Azərbaycan, ABŞ və Fransa həmin ölkələr Böyük Britaniya BMT Təhlükəsizlik Şurasında Azərbaycana qarşı sanksiyaların qarşısını alanda stullar.